Dövlət Turizm Agentliyi və İqtisadi Əməkdaşlıq Təşkilatının birgə təşkilatçılığı ilə İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin turizm üzrə təhsil müəssisələrinin birinci görüşü keçirilib. Görüşdə Azərbaycan, Türkiyə, Qazaxıstan, Özbəkistan, Türkmənistan, Qırğızıstan, Tacikistan, İran və Pakistan daxil olmaqla təşkilatın 9 üzv ölkəsindən rəsmi dövlət nümayəndələri və turizm təhsili müəssisələrinin təmsilçiləri, həmçinin BMT-nin Ümumdünya Turizm Təşkilatının nümayəndələri iştirak edib. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Azərbaycanın İqtisadi Əməkdaşlıq Təşkilatı ilə əlaqələrə xüsusi önəm verdiyini vurğulayıb. Bildirib ki, əsas məqsəd Azərbaycanı ən çox ziyarət olunan turizm məkanlarından birinə çevirmək, turizmin iqtisadiyyatda payının artmasına nail olmaqdır. Fuad Nağıyevin sözlərinə görə, hazırda Dövlət Turizm Agentliyinin tabeliyində 3 turizm təhsili ocağı kimi bir universitet, bir kollec və bir turizm peşə məktəbi var. Ümumiyyətlə isə ölkəmizdə 17 ali təhsil müəssisəsində turizm ixtisası üzrə təhsil verilir. O, Qarabağ Universitetində turizmlə bağlı da ixtisasların olacağını deyib. Şuşa şəhəri 2026-cı il üzrə turizm paytaxtı elan edilib. İnanırıq ki, yaxın gələcəkdə Şuşa Azərbaycanın çox tanınmış və tez-tez səfər edilən məkanlarından birinə çevriləcək. Bu sözləri isə İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi Xusrav Noziri söyləyib. Today meeting is very important. Regional turizmin inkişafı üçün turizm təhsili üzrə əməkdaşlıq vacibdir. Bu baxımdan təşkilatın turizm üzrə təhsil müəssisələrinin birinci görüşü əlamətdar hadisədir. Azərbaycanı belə bir təşəbbüslə çıxış etdiyi üçün təbrik edirəm. Hesab edirəm ki, bu tədbir turizm təhsilinin inkişafına böyük töhfəsini verəcək. Bu vaxta qədər təşkilat regionda cəmi 6 şəhəri turizm paytaxtı seçib. Onlardan biri də Azərbaycanın Şuşa şəhəridir. İnanıram ki, Şuşa çox əhəmiyyətli turizm məkanına çevriləcək. Yeni kurikulumların hazırlanması, təhsil sahəsində yeniliklərin bir-birilə mübadilə olunması baxımından bu tədbirin önəmi çox böyükdür. İlk tədbir olması baxımından da əhəmiyyət ondan ibarətdir. Gələcəkdə bu təşəbbüs məhz Azərbaycanın adından davam etdiriləcək. Qarşıdakı günlərdə Bakı bəyannaməsinin imzalanması planlaşdırılır ki, bu bəyannamədə də məhz bütün bu faktlar öz əksini tapacaq və Azərbaycanda, eyni zamanda region ölkələrində bu istiqamətdə, turizm təhsili istiqamətində hansı işlər görülə bilər, bununla bağlı geniş fikir mübadiləsi aparılacaq. Tədbirdə dövlət təhsil və sənayenin əlaqələndirilməsi, turizm təhsilində ən yaxşı təcrübələr, kurikulum tərtibatı, gələcək tələbat üçün turizm təhsilinin yaxşılaşdırılması, innovasiya və texnologiya, turizm təhsilində yeni trendlər mövzusunda panel müzakirələr keçirilib. Aynur Qara, Rasim Bəhrami, APA TV.